tədbirlərdə mütəmadi olaraq iştirak edirəm. İştirak etməyimin səbəbi nədir? Çünki peşəkarcasına təşkil olunur. Mütəxəssislərin narahat edən hansı ki problemlər var, çətinliklər var, onlar əvvəlcədəndən soruşulur. Spikerlərə bunlar ünvanlanır və o problemlərin üzərində müasir yanaşmalar hansılardır, pedagoji yanaşmalar hansılardır, bugün nələr tələbi olunur, həm bağçada işləyən müəllimlərdən, həm orta ümumi təhsil məsələlərində çalışan müəllimlərdən hansı bilik, bacarı, qabiliyyətlər tələb olunur, onların üzərindən biz hazırlaşaraq çıxışlarımızı edirik. Nə üçün deyirik ki, bunlar lazımdır müəllimlərə? Bilirik ki, 5 ildən bir dərsliklərdə, proqramlarda dəyişiklik olur. Müəllimlərin bakalavrda, magistraturada aldıqları təhsil üzərindən çıxış edərək, həm də yeni yanaşmaları ötürmüş oluruq. Və yeni yanaşmalar xarici mətbuatlarda çap olunmuş, yeni nəzəriyyələrdir, pedagoji yönümdən olan nəzəriyyələrdir ki, biz bunları bu forumlar vasitəsilə pedagoglara ötürmüş oluruq. Nə əldə edirik? Sosiallaşma, birinci sosiallaşma təmin olunur, şəbəkələşmə təmin olunur. Bu şəbəkələşmə nəyə xidmət edir? Müəllimlərin öz üzərində işləməsinə. Öz üzərində işləmək də nəyə xidmət edir? Cəmiyyətdəki insanların inkişafına, qarşımızda oturan, əyləşən uşaqların inkişafına bilavasitə təsir nədir? Əgər bizim dövrümüzdə televiziya kanalları barmaqla saylasız dərəcədə idisə, amma indi saylar çoxdur. Hər bir ölkənin telekanallarında bir dənə olsun da uşaq verilişləri 24 saat göstərilən uşaq verilişləri olan proqramları var. Və bunlar o uşaqlar artıq təkcə müəllimin, valideynin nə dediyi ilə yox, həm də kütləvi informasiya vasitələrindən də çox şey əldə edirlər. Nə etməliyik ki, bu uşaqların diqqətini, biliyini doğru yönəldək, milli mənəvi dəyərlərimizə söykəyək, vətənpərvərlik hissləri aşılayaq. Bax, burada artıq bir çox şeylər bağçadakı müəllimlərin üzərinə düşür ki, mütləq və mütləq mövzuları üzrə öyrətdikləri bilik, bacarıqlarla yanaşı, birinci ümumdə məsələlər də vətənpərvərlik tərbiyəsinin aşılanması, gələcəkdə vətəni sevməyin yollarını mütləq və mütləq öyrətməkdə çalışmaq.